Əl-Buruc Bürclər surəsi Merhamətli və rəhimli Allahın adı ilə And olsun bürclü göyə And olsun vədə verilmiş günə And olsun şahidlik edənə və edilənə Mehvolsun xəndəy kənarında yığışanlar Odunla alışdırılmış xəndək Onlar o xəndəyin qırağında oturub möminlərə öz verdikləri işkəncələrə şahidli getirdilər. Kafirlər onlardan yalnız qüdrətli, tərifə layiq Allah'a iman gətirdiklərinə görə intiqam alırdılar. Albu ki, göylərdə və yerdə mütləq hakimiyyət ona məxsusdur. Allah hər şeyə şahiddir o kəslər ki mömin kişi və qadınları yandırmaqla sınağa çəkmiş sonra da tövbə etməmişlər onlara cəhənnəm əzabı və onları yandırıb yaxacaq od əzabı hazırlanmışdır şübhəsiz ki iman gətirib yaxşı işlər görənlər üçün ağacları altından çaylar axan cənnət bağları vardır bu böyük müvəffəqiyyətdir. Doğrudan da Rəbbinin günahkarları yoxalaması çox şiddətlidir. Həqiqətən o hər şeyi ilkin yaradır və onu yenidən bərpa edir. Bağışlayan da, sevən də odur. Ərşin sahibidir. Şan şöhrətlidir. İstədiyini edəndir qoşunlar haqqında əhvalat sənəd çatdı mı firavun və səmud qoşunlarının xeyr küfr edənlər haqqı yalan saymaqdadılar allah onları arxadan əhatə etmişdir bəli bu şanlı qurandır o Mühafize edilen llöhededir.